Dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Adətən müştərilərimiz zəng vurur, qardaş oğlu, bacı oğlu, düşmə bir variant tap bizə, dəyərindən ucuz qiymətə əlim yandı bir ev tap çıxat bizə. Əsas yola yaxın olsun. Adətən ev axtaranda evin belə deyim də evdən qabaq yerləşmə yerini nəzərə alırıq ki, yola yaxın olsun, yaşayış üçün lazım olan zəruri obyektlər hər birisi ətrafda mövcud olsun. Baxın, həmin ev artıq satışdadır. Əsas prospekt yolundan məsafəsi 280 metr, 300 metr də düzəlmir. Qapısında kimi asfalt küçəyə gələn 3 sot torpaq sahəsində paket kubça, yəni paket kubcan nəyi nəzərdə tuturam, torpağın çıxarışının əlavə evin də kubçası olan dövlət ipotekasından yararlı 3 sotda, üzü xacı görünüşü ağlay daşlarla döşənilmiş, əla təmirli bir həyət evimiz. İlk öncə xacı görünüş haqqında məlumat verim. Həyətində 4-cü kimi dekorativ ağaclar, palma ağacı, oturacaq, yəni bisetkəsi, bunu bizim dildə desək, söhbətgahı və əlavə olaraq həyətində sanitar qovşaq da mövcuddur. Evimizə gələn keş, qapısa maşın qapısı və əlavə olaraq əl qapısı, qapı boyunca axar su üçün su trapyı və işıqlandırma üçün bu ağaclar bəzəklərin tutub görsənmi? Hər bir tumbada işıq nəzərdə tutulubdur. Onu da qeyd etdim ki, evimiz illərin evidir. Elbin və zəhmət olsa göstərmin məni. Evimiz illərin evidir, oturmuş bir evdir, dəyərli izləyicilərimiz, hardasa evin tikintisi olar bir 6-7 il bundan qabaq ev sahibi evdə yaşamayıb. Evdə yaşayış olmayıbdı, alıb sadəcə yaşamayıbdı. Və onu da nəzərinizə çatdırım ki, evimiz tam qoşa daş, mərtəbə arası monolit betondur keçək iç təqdimatına üz istəyirəm. İstidilmə üçün kombi xətti bax bura çəkilib. Kommunallar, qaz, su, işıq, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Davə keçək evimizin iç təqdimatına. Geniş qapısından içəri daxil olduqda belə bir gözəl, geniş, işıqlı, dəhliz sağ tərəfdə 2-ci mərtəbəyə qalxan pilləkənimiz, onu da qeyd etdim ki, pilləkənimiz tökmə betondur. Üstü meşə matikalı ilə yığılıb yox, parket deyil, Elvin bəy. Bu parket deyil, sadəcə parket formasında döşənilibdir. Və başlayaq qonaq otağımızdan. Dərin izləyicilərimiz 40 kvadratə yaxın. Şeylə bir gözəl, geniş qonaq otağı. Oranı da göstər Elvin bəy, zəhmət olmasa. Qonaq otağımızın hər iki tərəfində, gördünüz kimi, Baş hissəsində evin işıqlandırılması üçün pəncərə qoyulub. Və bu pəncərəmiz evimizin öz həyətanlı sahəsini açılır ön hissəsinə. Burada belə bir gözəl TV stend. Tavanda spotlardan və gizli işıqlardan istifadə olunubdur. Dərinliyi ilə təmin edilmiş mətbəximiz, mebelərlə döşənilib açıqçılıq olmasın. Hər bir otaqda spotlardan, fiqurlardan istifadə olunub. Sidil mətbəx kombi xəttə çəkilib və pəncərə öz xəsarinin içərisindədir. Arada ara məsafəsi var. Və 1-ci mərtəbənin sanitar qovşağıq qeyd etdim ki, hər iki mərtəbəmizdə sanitar qovşaq mövcuddur. Yaxınlaş elvin bəzəmətsə görsə, tavanı qeyd edək ki, asma tavandan yığılıb lepincənamızın altında gördüyünüz kimi yaxınlaşdığım tam səvinmə qladovkası. Onda nəzərinizə çatdırım ki, evdə yüngül kosmetik işlər var. Nə var? Onda demisiz, bax gördüyünüz kimi evdə yaşayış olmadığından biraz təmirinə əl gəzdirmək lazımdır. Yüngül Keçək evimizin ikinci mərtəbəsinə. 1-ci mərtəbə haqqında ümumi məlumatı nəzərinizə bir daha çatdırım ki, 1-ci mərtəbədə qonaq otağı, mətbəx, sanitar qovşaq. 2-ci mərtəbədə isə 3 yataq otağı. Elvin bəy, bu hissəni zəhmət olmasa təqdim edin. Və qeyd edim bəy, ki, bax bu qalıqda monolit betondur mərtəbə varası və 2-ci mərtəbəyə qalxdıqda otaqların bölpcsü bu gözəl geniş dəhliz vasitəsilə bölünür. Sağda mənim sağım gedir, sizin solunuz. Eyvana çıxış, bu yan tərəflərdə isə otaqlarımızdır. Yaxınla şərbəndə. Belə bir gözəl, işıqlı otaqlarımız var. Onu da nəzərinizə çatdırmaq ki, hər hansısa bir divar kağzını bəyənməyə bilərsiniz, zövğümüzə uyğun gəlməyə bilər. Bunlar belə deyim də yüngül kosmetik işlərdir. Əsas evin karotkasıdır, tikilişidir, fundamentidir, baş tikilidir, qoşa daşdır. Bax hazır mənfillərin göstərəm. Bu burada ola bilər. Bax bu divar kağızları atıb bu da nə dəndə demisə, evdə illərlə nədir yaşayış olmuyub. Evdə istilik olmadığında hələ bu aboylardır ki, bu vəziyyətlər qalıbdı həqiqətən. Göstər. Hər bir otağın tavanın spotlardan elvində və sonuncu 4-cü otağımız. Gördüyünüz kimi, gözəl, səliqəli bir evdir. Bu yataq otağından e, tavana çıxış var. Və dəyərli izləyicilərimiz, ünvanı demişdim videonun əvvəlində, qeyd etmişdim, gör demədim. Abşeron rayonu Masazır qəsəbəsi, qoşa araz marketlər var, böyük araz market. Onunla müsbət yeni bir araz açıldı. Həmin marketlərə yaxın qapısına kimi asvaq küçəsi. Yolla məsafəsi 280 metr. Yaqinlaşıbım bəy. və sonda olaraq eyvan. Ətrafı göstərən Elvinbəy yaşayışdır. Bax o binalar artıq magistral yol gedir. Burdan sizə uzaq görsənə bilər. 0.5 kamera ilə çəkirik. Ətraflı məlumatı bacardığım qədər çatdırdım sizə. Nə qaranlıq qalarsa, nə şüalınız olarsa, evimizə baxış keçirmək istəyirsəsə, açarlar bizim ofisdədir. Əlaqə saxlayın 070 300 3090 nömrəmlə inşallah arzusunda olanna evin nəsib olsun. Allah hər bir kəsə gözəl ev qismət etsin. İzlədiyiniz üçün təşəkkürlər.